Sabahınız xeyir olsun. Deməli, mən indi bildim ki, indi zəng vurdum. Deməli, mənə sosial kəsmişlər 272 manat. Mən onu artımla təzdən sənədlərimi yığdım, verdim. Sakitcə getdim o sosial nazirliyinə, mediasız. Mənə dedilər ki, köməkli eləyəcək artımla da. Haradasa 400-dən yuxarı olacaq. Və mən sənədlərimin hansını topladım, verdim. İndi öyrəndim, 15 gün gözlədim. İndi mənə deyirlər ki, sənə imtina gəlib. Yenə şeydə, imtina gəlib. Nəyə görə imtina gəlib? Başa düşmədim mən. Aygün çəkiliş eləyir, narazılığını bildirəndə ədliyyədən bir zəh gəlir mənə ki, o nədir orada paylaşmışsan, onu sil. Qoraqdelin işçiləri gəlir, tökülür, Aygünü yoldan aparır. Saatla saxlayır orada. Deyirəm, qızımın qızdırması var. Yaxşı ki, anam buradaydı keçən həftən bazar günü. Hə, mən nəsə paylaşıram, bunların xoşuna gəlmir. Mən başa düşmədim. Mən sizdən asılıyam, bəyəm, hə? Sizdən asılıyam. Siz mənim indi uşağımın müalicəsinin pulunu hökumət boynuna götürüb deyin. Mən sizin əlinizdə iquşqa deyiləm, amma başa düşürsünüz? Mənim nə narazılığım oldu, mən onu bildirməliyəm. Yox bir. Bunlar uşağımın müalicəsinin pulunu verəcəklər. Nə bilim, ədliyyə yoldaşımın müalicəsini eləyəcək. Borcumuzdur bu sizin. Başa düşürsünüz? Mən durub sizdən asılı olmalı deyiləm, ha. Durub mənə hər dəqiqə zəng eləməyin ki, onu sil, bunu sil. Allah sizin belinizi qırsın görüm. Xoşunuza gəlmir, baxmayın. Siz mənim səhifəmdə nə gəzirsiniz, nə orada, orada necə deyim, nə itir axtarırsınız orada, hə? Mənim o səhifəmdə nə gəzirsiniz siz? Başa düşmədim mən, məni güdürsünüz? Yox bir, mən narazılığımı bildirməyəcəm ya bunlara, xeyir ola. Başa düşmədim mən. Niyə mənə sosialma imtina gəlib İlham Əliyev, hə? Mənim qızımı məktəbdən saxlamışam. Neçə aydır mənim qızımın öskürəyi kəsmir. Mənim uşaqlarımın başına bir iş gəlsə sizsiz günahkar. Çünki evin başını şəribsiz aparmısınız. Qızım məktəbdən qalıb həkim aparacaqdım, amma apara bilmirəm. Gedirəm sosial nazirliyinə. Ta ki mənim məsələm oradan həll olmayan ki, mən oradan gəlməyəcəm. Başa düşürsünüz? Qoymurları sakitcə oturaq, evimizdə uşaqlarımıza baxaq. Aksiya istəyirsiniz, hə? Eləyərəm aksiyada. Niyə mən sosialma imtina gəlib, indi öyrəndim, hə? Nəyə görə imtina verilib mənim sosialıma? Mən onu dayandırdım ki, təmiz ona imtina gəlsin. Mən onu dayandırdım ki, biraz artımla alım. Xeyr ola, niyə ona imtina gəlib? Mən başa düşmədim. 15 gün otur gözlə, çörək pulumu sat mənim əlimdədir. Baxın, qızımı saxlamışam ki, həkimə aparım. İndi öyrəndim dost xidmətdən ki, imtina gəlib. Yaxşıdır. Bizim ailəyə verilməlidir, sosial yardım. Kim yeməlidir, siz yeməlisiniz? Gözünüz doymur, bəsdirində. İndi uşaqlarımı da götürüb gedirəm sosiala, dayanın. O Malik var, orada ağbaşı Malik. Hər dəfə çıxır orada, şey, etirazçıların qabağına çıxır. Eyni şeydir. Gedəcəm onun yana, dayansın, gözləsən, gəlirəm indi ora. Sakit sənə gəl, mediasız gəl, kömək eləyəcəyik sənə. Budur köməkiniz, imtina vermişsiniz. Gəlim o nazirliyisi başınıza çurdacın, dayanın. Uşaqlarımı da götürüb gəlirəm ora. Yaxşı deyə valla, sosialımı dayandırdım ki, biraz artımdan alım uşaqlarımı çatdıra bilmirəm. Çünki mənim uşağım problemlidir. Mümkün deyil çatdırmaq. Siz elə bilirsiniz 500, 600, 700 manatdan uşaq dolandırmaq olur, hə? Uşağım mən iynəsini dərmanını ala bilmirəm, çətinliyiləndir, pisat, hər şey çətindir. Hər dəfə mənə bir yerdən zəhkər onu niyə paylaşırsan, bunu niyə paylaşırsan. Yoldaşımın müalicəsidir, ədliyyə naziri canlıbı sıxıb siz eləməlisiniz. Hökumət şərif basıb siz də müalicəsini eləməlisiniz. Yox bir, hərə bir yerdən şey göndərir ki, onu sil, bunu sil. Mən sizdən asılı deyiləm. Azad insanam, başa düşürsünüz? Azad vətəndaşam. Azadlıq, söz azadlığı. Söz azadlığı yoxdur burada. Yox bir, bunların əlini quşqasıyam mən. Uşağımın haqqı da verməlisiniz, canımızın borcu da verməlisiniz. Başa düşürsünüz bunu? Yox bir, bunlardan Aygün asılı olacaq. Xeyr, elə bir şey yoxdur. Nə istəyirəm, paylaşıram. Təqqir eləmirəm ki. Dediniz, təqqir eləmə, eləmirəm təqqir. Təqqir eləyirəm mən sizi, yox. Sözümü deməliyəm mən, yox bir, başa düşmədim. Mənim sosialıma niyə imtina gəlib? Başa düşmürəm mən, əsəbimdən burada partlayıram mən. Nəyə görə imtina vermişsiniz, nəyə görə? Nəyə görə mənə pensiya, sosial kəsilmişdi, ona siz niyə imtina vermişsiniz? Orada yoldaşımın yanına gedirəm, orada içəri buraxmırlar. Uşağım bir də sənətləri evdə qalmışdı. Sonra yoldaşımın orada sumkasını, ərzaq dolu sumkanın birini gizlətmişdilər. Ölün yerə girin, Aygünün gətdiyi ərzana göz tikmişsiniz, hə? Allah sizin bəlanızı versin. Aygün orada hayki qaldırdı, çək əlimdə sübutu görsədən sonra gətdilər sumkanı çıxartdılar. Biabırçılıq deyə sadəcə. Ölün yerə girin buradan, ay ədliyyə naziri. Ölün yerə girin, başa düşdünüz? Nə qədər yersiz gözümüz doymur orada.
Bunu bilin, mən bunu belə qoymayacağım. Nə danışırsınız siz? Aksiya istəyirsiniz, eləyərəm, yaxşı.